Bildiyiniz ki, mayın 25-i müxalifət zirvə toplantısı keçirəcək. Siz bir politolog olaraq bu zirvə toplantısına nə gözləyirsiniz? Ümumiyyətlə, indidən demək ki, o zirvə toplantısı, təbii ki, bu yanlışlıq olardı və düşünmürəm ki, tutaqatını müxalifət qoyub, yəni müxalifət qoyub orada iştirak edənlər, müxalifətdə olanların əksəriyyəti orada iştirak edir. İnanıram ki, orada iştirak edənlər çox az olacaqdır. Ümumiyyətlə, bu tədbirin özünün keçirilməsi düzgündür. Və mənim belə bir düşüncəm var ki, müəyyən müddət siyasətdə olub, sonra siyasətdən uzaqlaşıb və yenidən köhnə bir tərzdə gəlib həmən siyasətdə iştirak eləməyin nəticəsi olmayacaq. Yəni sıfıra bərabərdir. Yeni müxalifət yaranmalıdır. Ümumiyyətlə, belə bir deyək də, bax, mən sizə bir şey izah edeyim də. 80-ci illərdə, yəni ermənilərin Qarabağla bağlı iddiasından sonra hərəkət başladı, meydan hərəkatı. Və insanların da meydana yığılmasının səbəbi məhz Qarabağ məsələsi oldu. İnsanlar meydana toplaşdılar, torpaqların ermənilərə verilməməsinin əleyhinə mitinqlər keçirdilər və bu zamanda həmən indi tanıdığımız müxalifət liderlərinin əksəriyyətinin ulduzları həmən mitinqlərdə parladı. Yəni bir çıxışçılar kimi, mitinqləri aparan kimi. Sonra isə SSRİ süqutu uğradı və bundan istifadə edir, hakimiyyətə gəldilər və çox təəssüf olsun ki, onlara məhz hədiyyə verilmiş hakimiyyəti onlar əllərində saxlaya bilmədilər. Və yenidən köhnə tərzdə müxalifətin birini yaradıb, tutaq ki, hər hansı bir hakimiyyətə iddialı olmağı əsasızdır. Əslində, yeni simalar gəlməlidir, yeni insanlar olmalıdır və seçkilərdə yeni insanlar ümumiyyətlə iştirak etməlidir və siyasətdə yeni cavan nəsil olmalıdır. Yəni, bu, belə deyək də, bu yaxşı insanlar artıq öz dövranlarını sürüblər və onlar üçün, öz nəvələri üçün, nəticələri üçün nağıl danışmağın vaxtıdır. Yəni, artıq bəsdir, artıq 25 ildir, 26 ildir insanlar bunlardan beziblər. Sözün düzü onlara inanmırlar. Yeni nəfəs gəlməlidir. Yeni nəfəs gəlməlidir, yeni insanlar gəlməlidir, yeni gənclər gəlməlidir. Və bu gənclər var, çox təəssür olsun ki, məhz bax, o cür insanlar, yaşlı insanlar, mən onlara siyasiyyəsi deməzdim. Yəni, o meydan hərəkatında iştirak edənlər var ki, onlar o köhnə fikirlərində yenə də qalmaqdadırlar. Onlar getməlidirlər və yerlərini onların yeni gənc nəsil siyasətçilər tutmalıdır. Belə olmalıdır. 25-i ilə bağlı isə o toplantıya heç bir mənim inamım yoxdur və inanmıram ki, o hansı bir müsbət nəticəyə gətirib çıxardacaq o məsələlər. Belə bir məlumat gəlir ki, 25-də toplanan belə deyək, zirvə toplantısı deyək, müxalifətin zirvə toplantısında deyirlər ki, hakimiyyət tərəfindən oraya toplaşan bir neçə partiya amanda söz veriblər. Sizcə bu nə qədər düzgün ola bilər? Birinci növbədə onu qeyd etmək istəyirəm ki, Azərbaycanda müxalifət xalqın özüdür. Yəni, müxalifət adında tutaq ki, indi özlərini müxalifət sayan siyasətçilər var ki, onlar müəyyən dönəmlərdə, müəyyən seçkilərdə öz dostlarını satıblar və müəyyən dividendlər, yəni müəyyən siyasi uğurlar əldə etməkdən ötürü, yəni belə bir çirkin oyunlara gediblər. Onlara indən siyasi müxalifət demək düzgün olmazdı. Azərbaycanda siyasi müxalifət demək olar ki, yoxdur. Var, amma ki, onlar hələ ki, özlərini büruzə vermirlər. Köhnələrdə mən siyasi müxalifətə aid etməzdim. Və onların da, və o fikir ki, onların bəzilərinə söz veriblər ki, tutaq ki, indi onların çoxsa niyə belə aktivləşiblər? Onlara deyiblər ki, belə bir şaya gəzir ki, 2019-cu ildə növbədən kənar parlament seçkiləri keçiriləcək. Ona görə müxtəlif adlarla biri Qarabağ bloku yaradırlar, komitəsi yaradırlar, bir qrupu müxalifətin bir yerə toplaşması ilə bağlı fikirləri ilə sürürlər. Bunların da bir məqsədi var ki, həmən o parlament seçkilərində tutaq ki, müəyyən bir iş görsünlər və həmən parlament seçkilərində müəyyən bir yer götürsünlər. Bunların yəni apardığı mübarizə parlamentdə bir kreslo almaq mübarizəsidir. Mən bunu belə dəyərləndirərdim.
belə bir məsələ var. İndi bax tutaq ki, həmin zirvə toplantısı baş tutdu və müxalifətin bir neçə partiyası birləşdi və bir mübarizəni bir yerdən apardılar. Bu cəmiyyətdə sizcə insanların aktivləşməsinə, siyasi proseslərin sürətlənməsinə təsir edə biləcək? Heç birinci mən inanmıram ki, onların tutaq ki, birliyi hansısa bir onların ətrafında gücü formalaşdıracaq. Çünki yenə dedim, yəni əvvəlcədən də söylədim ki, onlar artıq öz dövranlarını sürüblər. Yəni insanları bir dəfə aldatmaq olar, iki dəfə aldatmaq olar. Ömür boyu 25 il insanları aldada bilməzsin axı. Ona görə inanmıram ki, onlar hansısa bir uğur əldə eləsinlər. Ona inanıram ki, özləri çıxıb getsələr, yəni proseslərdən uzaqlaşsınlar, getsinlər başqa bir işlə məşğul olsunlar, bu olan işi deyil. Və imkan versinlər ki, yeni simalar üzrə çıxsa, o simalar, mən inanıram ki, yəni gənc nəsildən söhbət gedir, hər hansı bir o əldə eləyəcək. Amma yaşlılardan mən heç bir müsbət bir hal, müsbət bir iş gözləmirəm. Sizcə nəyə görə, bax elə demişkən, nəyə görə müxalifət liderləri yerlərini daha dinamik və kəsləsində etibar edilmiş. Biz belə danışan müxalifət lideri, biraz absurd fikirdir. Müxalifət liderləri ölkədə yoxdur. Hansısa bir qrup başçıları var. Biz belə götürək də 15 il bundan qabaq Azərbaycan siyasi təşkilatlar var idi və burada kifayət edər insanlar təmsil olunurdu. Amma hər bir uğursuzluq, seçki uğursuzluq ona gətirdi, çıxartdı ki, insanların çoxsa bunlardan üz döndürdü. İndi onların hərəsinin ətrafında bir 10 nəfər, 15 nəfər adamlar var. Onlar qrup rəhbərlərdir, onlar müxalifət liderləridir. Yəni o, bilirsiniz, Azərbaycana mənfi tendensiya budur ki, biz olan real bir şeyi başqa cür qələmə veririk. 10-15 nəfər qrupun başında duranı müxalifət lideri demək olmazaq. Bu düzgün fikirdir. Bütün Azərbaycanda tutaq ki, o qrupları bir ilə yıxsa, 15 il bundan qabaq hər hansı bir tutaq ki, 3-4 dünə siyasi partisi var idi, onların biri qədər onların üzvləri yoxdur. Sadəcə olan əlində mətbuat var, mətbuatda bəzi mətbuat orqanları haqqında fikirlər söylüyor, onlar ora müsahibələr verirlər və gündəmdə qalmaq istəyirlər ki, bunlar hə, müxalifət edirlərdir. Məsələn, elə deyək, onlar artıq öz dövranlarını sürüblər və onlar getməlidirlər.